Salam əziz şagirdlər, bugünkü dərsimizdə biz sizinlə paralel skriplər animasiya mövzusu ilə tanış olacaq. Gəlin əvvəlcə ötən dərsimizi yada salaq. Belə bir skriptə baxaq. Uşaqlar, skriptin hər işə salınma zamanı eyni qaydada işləməsi üçün hansı bloklar çatmır? Gəlin diqqətlə baxaq skriptə və burada görürük ki, sprite ölçüsünü dəyişir. Deməli, biz bu skriptdə ilkin ölçünü təyin etməliyik. Daha sonra burada gizlən əmri var. Buna görə də biz skriptdə görün əmrini əlavə etməliyik. Və skripti bu şəkildə tərtib etsək, o zaman təkrar işə salınma zamanı layihə hər dəfə planlaşdırdığımız şəkildə eyni qaydada işləyəcəkdir. Növbəti tapşırığa baxaq. Əgər skriptdə sprite-ın libası, səhnənin fonu dəyişirsə, ilkin qiymətləri təyin etmək lazımdır. Əziz şagirdlər, biz sizinlə əvvəlki dərsdən də öyrəndik ki, əgər layihədə sprite libasını dəyişirsə və yaxud burada fon dəyişirsə, deməli biz skriptdə ilkin qiyməti təyin etməliyik. Məsələn, əgər növbəti libas əmrini istifadə ediriksə, deməli, libasına dəyiş əmri ilkin qiymət olaraq skriptə daxil edilməlidir. Eləcə də növbəti fon əmrini əgər skriptə daxil etmişiksə, deməli, ilkin olaraq fonuna dəyiş əmrini təyin etməliyik. Əgər biz layihəni bu şəkildə tərtib etməsək, o zaman təkrar işə salınma zamanı layihədə libas və fon fərqli görünəcək. Bu səbəbdən də ilkin qiymətləri skriptə daxil etməliyik. Gəlin, belə bir layihəni izləyək. Bu çizgi filminin skriptinə hansı blokları əlavə etmək lazımdır? Göründüyü kimi, çizgi filmində raket spriteı öz mövqeyini dəyişir və eləcə də öz dönmə tərzini dəyişir. Deməli, biz bu skriptdə catch, x, y əmrini əlavə etməliyik. Daha sonra isə istiqamətində dön əmrini əlavə etməliyik. Skripti bu cür tərtib etsək, spriteın ilkin mövqeyini catch x, y əmri bərpa edəcək. İstiqamətində dön əmri isə sprite-ın ilkin dönmə bucağını təmin edəcək. Gəlin, belə bir animasiyanı izləyək. Bu layihədə nə baş verir? Göründüyü kimi burada göyərçin sprite-ı həmişə qanadlarını hərəkət etdirir və eyni zamanda o qanadlarını hərəkət etdirməklə yanaşı, həm də səhnədə öz mövqeyini dəyişir. Belə cizgi filmi hazırlamaq üçün bizə hansı bloklar lazım olacaq? Bizə sprite kliklənəndə bloku layihəni işə salmaq üçün lazım olacaq. Daha sonra göyərçin Sprite-ın libasını həmişə dəyişməyə imkan verən konstruksiya lazım olacaq və eləcə də göyərçin Sprite-ının layihədə təsadüfi mövqeylərə keçməsi üçün bizə belə bir əmr lazım olacaqdır. Gəlin bu blokları daha ətraflı şəkildə öyrənək. Uşaqlar, əgər biz eyni bir əməli bir neçə dəfə təkrar ediriksə, bu zaman Scratch-də təkrarla dəfə blokundan istifadə etməliyik. Lakin bəzi hallarda təkrarlanmaların sayı layihə dayandırılana qədər davam etməli olur. Bu zaman isə biz həmişə blokundan istifadə edəcəyik. Nöqtəsinə üz əmri ilə biz keçən dərs tanış olmuşuq, lakin bu dərs bizə aydın oldu ki, nöqtəsinə üz əmrinin daha bir variantı da vardır. Və bu əmr sprite-a səhnədə təsadüfi şəkildə yer dəyişmə etməyə imkan verir. İndi isə gəlin, verilmiş əmrlərdən skripti yığaq və nəticəyə baxaq. Burada layihədən göründüyü kimi hər şey qaydasında deyil. Göyərçin sprite-ı təsadüfi mövqelərə yer dəyişmə etdikdən sonra qanadlarını hərəkət elətdirir. Bəs nəyə görə bu belə alındı? Biz bu layihə üçün skripti ardıcıl olaraq tərtib etmişik. Məsələn, skripti işə salırıq.
Təsadüfi mövqeyə üzürük və qanadları hərəkət etdiririk. Bəs gəlin görək necə edək ki, burada ikinci və üçüncü əmirlər eyni vaxtda işə düşsün. Bunun üçün biz iki ayrı skrip yazmalıyıq. Bəs bunu skreçdə etmək mümkündür? Bəli, əlbəttə mümkündür. Bir sprite üçün bir neçə skrip yazmaq mümkündür. Bugünkü dərsdə biz paralel skripləri yazmağı öyrənəcəyik. Skreçdə adi skript bir-birinin ardıca yerinə yetirilən əmirlər toplusudur. Paralel skripləri isə eyni vaxtda işə düşən iki və daha çox skriplərdir. Və belə skriplər həm eyni sprite-a məxsus ola bilər, həm də fərqli sprite-lar üçün yazıla bilər. Skript 1 işə salındıqda göyərçin sprite-ı qanadlarını hərəkət etdirməyə başlayacaq. Skript 2 işə salındıqda isə göyərçin sprite-ı səhnədə təsadüfi mövqelərə yer dəyişmək edəcək. Gəlin bu skriptləri tərtib etdikdən sonra layihənin işləməsinə baxaq. Göründüyü kimi, hər şey qaydasında işləyir. Çünki biz əmrləri skriplərə böldük, iki fərqli skriplər yazdıq və eyni sprite üçün. Uşaqlar, bəs biz əvvəlki dərslərimizdə paralel skriplərə rast gəlmişik? Bəli, bu layihə yadınıza gəlir yəqin ki, burada iki sprite arasında dialoq olmuşdu və bu dialoqlar zamanı skriplər paralel olaraq işə düşmüşdü. Təbii ki, fərqli sprite-lar üçün. Belə bir animasiyanı izləyək. Burada sehirbaz bir neçə cümlə deyir, daha sonra libasını dəyişir. Ayı sehirbazın onu insana çevirməsini gözləyir və daha sonra libasını dəyişir. Bu layihə üçün bir neçə skript yazmaq lazımdır? Bəli, əlbəttə ki, lazımdır. Çünki burada skriptlər paralel olaraq işə düşməlidir. Çünki sehirbaz sprite-ı sözünü dedikdən sonra libasını dəyişir. Ayı sprite-ı onu dinlədikdən sonra sehirbazla eyni vaxtda libaslarını dəyişirlər. Gəlin belə bir layihəyə baxaq. Burada isə böcək sprite-ı gördüyünüz kimi səhnənin təsadüfi nöqtələrinə yer dəyişməkdir və eyni zamanda o həm də libasını dəyişir. Belə bir layihə üçün biz paralel skriptlər yazmalıyıq. Növbəti layihəmizə baxaq. Burada isə göründüyü kimi balıq dənizin dibində o tərəf bu tərəfə üzür. Bəs belə bir layihə üçün paralel skriptlər yazmaq lazımdır? Əlbəttə ki, xeyr. Çünki burada skript ardıcıl olaraq yerinə yetirilir. İndi isə gəlin mövzu üzrə platforma tapşırıqlarına keçək. Əziz şagirdlər, platformada həmişə olduğu kimi bizi əsas və əlavə tapşırıqlar gözləyir. Biz əvvəlcə əsas tapşırıqları işləyirik, daha sonra isə əlavə tapşırıqlara keçirik. Əsas tapşırıqların birincisində gördüyünüz kimi bizi belə bir sual gözləyir. Şəklə nəzər salın və suala cavab verin. Sprite-lar arasında dialoq alınacaq. Uşaqlar, şəkli üzərində klikləyərək böyüdürük və baxırıq. Burada gördüyünüz kimi hər iki sprite danışarkən bir-birini gözləyir, dinləyir. Deməli, bu sprite-lar arasında dialoq alınacaq. Uyğun variantı seçərək cavab ver düyməsinə klikləyirik və davam edirik. Növbəti tapşırığımıza baxaq. Hansı skript pişiyə bir nöqtəsindən iki nöqtəsinə keçməyə kömək edəcək? Diqqətlə baxaraq görürük ki, burada bir nöqtəsinin koordinatları 200, 100-dür. İki nöqtəsinin koordinatları isə mənfi 100 və mənfi 100-dür. Bu sprite üçün doğru cavabı seçərək cavab ver düyməsinə klikləyirik. Uşaqlar, 5-ci tapşırığa baxaq. Burada biz layihə hazırlamalıyıq. Layihəni hazırlamazdan əvvəl biz layihə nümunəsini izləyirik. Gəlin bu layihəni, skriptini yığaq. Bilirsiniz ki, bu skriptlər paralel olaraq işə düşür. Deməli, biz eyni vaxtda iki fərqli skript yazacaq. Skriptlərdən biri göyərçin sprite-ının səhnədəki vəziyyətini
mövqesini dəyişməyə kömək edəcək. Digər skrip isə Sprite-ın qanadlarının hərəkətini təmin edəcək. Sprite-ın qanadının hərəkətini izləmək üçün biz bura vaxt əlavə etməliyik. Və skripləri yığdıqdan sonra gəlin onun düz olduğunu yoxlayaq. Göründüyü kimi layihəmiz doğru yerinə yetirilmişdir. Gəlin 8-ci tapşırığa baxaq. Burada isə əvvəlki illərdən öyrəndiyiniz kimi şəbəkənin növlərini adları ilə uyğunlaşdırmalısınız. Burada ulduz şəbəkəsinə aid nümunə, şin şəbəkəsinə aid nümunə və halqa şəbəkəsinə aid nümunə göstərilmişdir. Verilənləri uyğun sütunlara yerləşdirərək cavab ver düyməsinə klikləyirik. Əziz şagirdlər, tapşırıqları işləməkdə sizə uğurlar arzulayıram. Sonda isə bir daha xatırlatmaq istəyirəm ki, yaranmış pandemiya şəraiti ilə əlaqədar öz şəxsi gigiyenanıza diqqət yetirin. Əllərinizi mütəmadi olaraq sabunla yuyun, dezinfeksiya edici maddələrlə təmizləyin, ətrafdakılarla ara məsafəsi saxlayın və tibbi maskalardan düzgün istifadə edin. Sağ olun! Sağlam qalın. Növbəti dərslərdə görüşmək ümidi ilə.